Turşlu qəsəbəsindəyik. Əslində bu dayandığımız yer dəniz səviyyəsindən 1938 metr hündürlükdə. Sarıbaba dağ silsiləsinin Kirs dağı ətəyində yerləşən məşhur Turşlu kəndidir. Bəli, bu kənd ümumiyyətlə torpaqlarımız işğaldan azad olunduqdan sonra Böyük Qayıdış layihəsinə əsasən yenidən həyata doğulan kəndlər sırasındadır, yaşayış məntəqələri sırasındadır. Əslində, ərazinin relifinə diqqət yetirdikdə kəndin ənənəsinə xas olaraq burada tikinti işləri həyata keçiriləcək. Çünki ərazi dağlıq olduğundan, yəni burada yerləşən evlər də, yaşayış, fərdi yaşayış evləri də, necə deyərlər, pilləkən şəkilində, yəni o terasların üzərində yerləşib və hazırda kənddə söküntü işləri mərhələli şəkildə həyata keçirilir. Yəni qəsəbədə olan belə deyək, işğal dönəmində dağıdılmış, tamamilə qarət edilmiş, məhv edilmiş tikilərin qalıqları təmizlənir, ərazidən götürülür və yeni yaşayış evlərinin inşası üçün operatorumuz Elmin sol istiqaməti göstərsin. Həmin ərazidə yaşayış fərdi yaşayış evlərinin inşası üçün yerlər hazırlanır. Bildirmək istəyirəm ki, ümumilikdə 353 fərdi yaşayış evi inşa olunacaq. Yəni bu torpağın əsl sahibləri üçün, buranın əzəli sahiblərinin geri dönüşü üçün 300 yaşayış fərdi yaşayış evi inşa olunacaq və bununla paralel olaraq həm də daha bir fərqli bir məqama toxunmaq istəyirəm. Hətta Sovetlər dönəmində, yəni işğala qədər də Turşlu turizm potensialı olan, belə deyək, turistlərin ən çox üz tutduğu məkanlardan biri olub. Adı ilə, sanı ilə məşhur Turşlu. Tam 2 saata yaxındır ki, gözləyirik. Nəhayət Turşlunun qaynamasının əlamətlərini görürük. Kənarda ki, bax o gördüyünüz, belə deyək, su köpükləri qalxır. Demək, artıq Turşlu fontan verəcək. Və nəhayət 2 saatlıq gözləməmizdən sonra suyun fontan verdiyini görürsünüz. Və elə bu məşhur suyun adına ərazidə adlanıb həmin Turşlu kəndi. Və suyun tərkibi çox zəngindir. Bunu elə axdığı ərazidəki yaratdığı rəngdən tərkibinin mineral qatqılarını bilmək mümkündür və çox məşhur dönəmində su olub və belə deyək, hətta Sovetlər dönəmində bu suyun ətrafına çox uzaqlardan belə insanlar gəliblər, bu suyun faydalarını görüblər. Elə Turşlu kəndinin yenidən inşa olunması ilə yanaşı buranın turizm potensialı da dəyərləndirilir və bu Turşlu adını ki, buradan götürüb bu Turşlu bulağının ətrafında yəqin ki, bu turizm marşrutu salınır. Bu suyun fonunda onu da qeyd etmək istəyirəm ki, ətrafda bu cür məşhur bulaqlar var. Yəni, hamısı Turşlu adlanır, amma bu su digərlərindən tamamilə fərqlənir. Həm gücünə görə, həm də bu möcüzəsinə görə ki, cəmi 7-8 dəqiqə axdıqdan sonra bir də 2 saat gözləmək lazımdır ki, su yenidən fontan versin. Yəni, bu suyun axması cəmi 7-8 dəqiqə davam edəcək. Bundan sonra isə su yenidən dayanacaq.